Hər vaxtınız xeyirli olsun. Marketing Talks'un növbəti buraxılışı ilə qarşınızdayıq. Mən bugün hiss elədim ki, biz bu masa üçün, yəni mən bu masa üçün çox darıxmışam. Biz hər zaman biraz çəkilişləri əvvəlcədən eləyirik və bu bizdə stok kimi yığılır. Və uzun zamanda görüşmürük. Necəsiz Əli bəy? Yaxşı olasınız. 2 həftəyə yaxın olar. Bəli, olar. Məncə hətta daha uzun müddətdə. Ona görə belə salamlaşanda ürəklə salamlaşıram, çünki həqiqətən də darıxmış kimi oldum, belə deyim. Məncə izləyicilər sizə hiss eləmir. Yox, onu çünki həftədə bir dəfə yayımlayırıq. Bəli, amma biz stok olsun deyə mütəmadi paylaşırıq. Məsəl üçün, bugün artıq martın sonuncu günüdür, amma yayımlananda artıq aprel ayı olmuş olacaq. Ona görə də yeni ayda, yeni həftədə hər kəsə uğurlar diləyirik. İnşallah. Amma mən biləm izləyicilər kim üçün darıxıb və uzun zamandır bəlkə də bu sahənin mütəxəssisi olaraq OSİMA ortalıqda görsənmir. Aa. Amma fonda çox... Qonağa qəşən keçi deydi. Amma fonda çox maraqlı işlər görür. Və hətta mən deyərdim ki, marketingin indi ayırsaq əgər dövlət sektoru və özəl sektoru şirkətlərə, bilirik ki, dövlət sektorunda elə də asan məsələ deyil marketing fəaliyyətini təşkil eləmək. Amma qonaq nəsə, bilmirəm, öz sevdasıdır, sevgisidir o sektora, amma görürəm ki, doğrudan da uğurları var və o riski üzərinə götürür, o çətinlikləri üzərinə götürür, gedir orada maraqlı işlər görür. Ənənəyə uyğun olaraq qonağı siz təqdim edin. Qonağı təqdim eləmədən əvvəl biz statistikaya baxdıq Əli bəylə və gördük ki, bizi izləyənlərin böyük əksəriyyəti hələ də abunə olmayanlardır. Kənardan belə gizlicə izləyirlər, amma ki, bir şərh yazmırlar, like etmirlər, yəni bəyənmirlər, abunə olmurlar. Ona görə də zəhmət olmasa, elə podcasta başlamadan əvvəl, bu rubrikaya başlamadan əvvəl, kim abunə deyilsə, elə məhz bu məqamda biz bu abunə düyməsini yerləşdirəcəyik, zəhmət olmasa, abunə olun ki, biz də daha çox həvəslənək və sizin üçün, yəni necə deyərlər, Əli bəyin dediyi kimi də, heç vaxt çoxdan da görsənməyən o simaları dəvət eləyə gəlsinlər və onlar da öz fikirlərini paylaşsınlar. Hətta mən üzr istəyirəm, hətta mən bir dənə də əlavə edərdim ki, rəqəm də özdə belə idi, səhv etmirəmsə, izləyənlərin 80% abunə olmayıb. Bəli, bəli, bəli. Yəni, bu abunə olmaqla əslində həm özlərinə, həm bizə də fayda verəcəklər. Əsas, ümumiyyətlə, podcastda abunəlik bizə nə verə bilər sualına gəldikdə, bizim planlarımız bu podcastla bağlı çox genişdir. Olmayan kanallara genişləndirməyə podcastımızı, eyni zamanda da tək yerli mütəxəssislər deyir. Bilirsiniz ki, yaxınlarda Türkiyə səfər elədim və orada həm də beynəlxalq təcrübəsi olan xarici mütəxəssislə də podcast çəkdik. Sizin abunə olmağınız bizə kömək edəcək ki, həm yerli, eyni zamanda da həm də beynəlxalq mütəxəssislərlə biz müsahibələr götürək, bir yerdə podcast təşkil edək. Eyni zamanda mövzuların rəngarəngliyi, eyni zamanda çəkilişin keyfiyyəti, çəkiliş məkanının keyfiyyəti ilə zövqünüzü oxşayaq. Bu səbəbdən Şəbnəm xanımın sözlərinə qoşuluram. Düşünürəm ki, abunə olmaqla əslində uzun zamandır bəlkə də sırf ixtisaslaşmış bu mövzuda marketinlə bağlı hər hansı bir buraxılışların, verilişlərin olmaması səbəbindən əgər əziyyət çəkirdiksə, indi gələcəkdə şikayət etməyə artıq haqqımız yoxdur. Yəni, abunə olun, şərait yaradın ki, biz podcastı inkişaf etdirək. Bəli, eyniliklə. Və keçid alırıq artıq qonağımızın və mövzumuzun təqdimatına. Bugün artıq biz iki mövzuya toxunmuş olacaq, amma gəlin ilk olaraq qonağımızı sizinlə birgə salamlayaq. Xoş gördük, Ramin bəy. Xoş gördük, necəsiniz? Əla. Xoş gəlmişsiniz. Çox yaxşı, pozitiv bir enerji ilə məncə podcasta başladı. Təşəkkür edirəm. Bu həm də dinamik bir söhbət olacağına bir işarədir, həqiqətən. Çox təşəkkür edirəm. Məncə çox yaxşı, faydalı bir görüşümüz olacaq, söhbətlərimiz olacaq. Açıq söhbətlərimiz olacaq. Mən düşünürəm ki, izləyicilər də bu görüşdən yəqin ki, maraqlı bir suallar, cavab tapa biləcək. Faydalı məlumatlar alacağına əminik. Çünki həqiqətən də sizinlə biz bir çox mövzuya toxunmuş olacaq. Amma gəlin ənənəyə sadiq qalaraq, ilk olaraq Ramin Cabarov kimdir, harada işləyir, harada çalışır, karyerasını hansı istiqamətdə davam etdirir? Ramin Cabarov 2009-cu, 2008-ci illərdən etibarən bu marketing sahəsinə könül verənlərdən də desəm daha doğru olar və mənim üçün nə xoş ki, həm aldığım təhsil üzrə də çalışıram. Düzdür, dövrümüzdə belə çox olur. Bu mənfi cəhətlər var, müsbət cəhətdir ki, oxuduğu təhsilindən ixtisasını davam etdirmir, karyerasını qurmur. Amma məndə
çox xoş mənim üçündür ki, bu sahədə üzrə oxumuşam və təhsilim üzrə də işləyirəm. Çeşitli sahələrdə həm qeyri-qida, həm qida, xidmət sektoru, təhsil, idman, belə deyək, özəl sektorlarda çalışmışam. Amma artıq son iki iş yerim və ən uzun iş yerlərim deyə dövlət sektorları olubdur. Belə, həm də eyni zamanda Amerika Marketing Assosiasiyasının akademik üzvüyəm, həm dərs deyirəm. Dərs demişəm, təqribən 2014-cü ildən etibarən universitetdə də dərs deməyə başlamışam, havazda da daim etdirirəm. Elə marketing sahəsində gənclərə bildiklərimizi öyrədirik, Azərbaycan bazarına yeni marketoloqları yetişdirməkdə davam edirik. Əla, çox gözəl. Ramil müəllim Gənclər və İdman Nazirinin müşaviridir. Mən istəyirdim ki, deysin son da. Gördüm ki, demədi. Bəli, hal-hazırda Gənclər və İdman Nazirliyində şöbə müdürü vəzifəsində çalışıram. Eyni zamanda marketing fəaliyyətlərinə cavabdeh şəxs kimi deyə bilərik. Kurasiya edirsiniz bu fəaliyyətləri. Super. Onda... İcazəniz də məlim, mən birinci sualla başlamaq istəyirəm. Bilirəm ki, sizin də qəşəng suallarınız var, görmüşəm artıq. Amma icazənizlə mən start verim, çünki finalı sizə buraxmaq istəyirəm. Okey, buyurun. Ramil bəy, birinci sualımız belə bir şey olacaqdır. Bilirik ki, bu biraz belə, necə deyək, asan bir sualla başlayıq əvvəlcə. Özəl sektorlarda bu əsas məqsəd mənfəətlikdir. Yəni, bunu hər kəs bilir. Yaxşı, bəs bu dövlət təşkilatlarında necədir? Yəni, əsas məqsəd nədir? Yenə mənfəət. Aması nədən bəhətdir? Belə marketin camiyasında belə bir şey var da, yəni işinizin uğurunu kassanın səsi ilə ölçürsünüz də. Yəni kassa nə qədər açılır, bağlanır, bax bundan. Amma dövlət sektorlarında qeyri-komissiya fəaliyyəti olsa belə də, yenə burada istehlakçılar var. İstehlakçılar da sizin qarşınıza bir siyasət qoyulur. Deyək ki, universitetdə, ali təhsil universitetin brendləşməsi, daha çox tələbənin ora cəlb olunması. Çünki bu günləri Azərbaycandakı ali təhsil müəssisələri təkcə Azərbaycandakı universitetlərlə rəqabətdə deyil. Artıq qloballaşma dövrüdür. Artıq 11-ci sinifdən itibarən bəziləri xaricdəki universitetlərə oxumağa gedirlər. Amma universitetdə çalışırlar ki, özlərinə daha çox tələbə cəlb eləsinlər. Burada bir rəqabət oldu. Yenə də onlar sizin istehlakçılarınızdır, onlar sizin müştərilərinizdir. Nazirlikdə isə yenə də bütün gənclər və idmançılar sizin üçün bir hədəf qrupunuzdur. Və siz maksimal dərəcədə daha çox kütləyə öz siyasətiniz üzrə yön verməlisiniz. Yəni, bu günləri ölkədə gənclər sizin fəaliyyətləriniz nə qədər çox yararlanırsa, iş dünyasındakı kimi qazancınız ondan ibarətdir. Əgər sizin etdiyiniz tədbirlərdən, fəaliyyətlərdən, proqramlardan daha az insan xəbərdar olursa, o deməkdir ki, siz artıq o fokus qrupa çata bilməmişsiniz, hədəf qrupunuza çata bilməmişsiniz. Yenə də bizim hədəfimiz eynidir. Və əldə olunan nəticələrdən ki, Gənclər İdman Nazirliyində biraz iki fərqli segment var da, bir gənclər və idman. Gənclərdə biraz çətinlik nədən ibarətdir ki, həyata keçirilən fəaliyyətlər ölçülə bilən meyarlar biraz qısa müddətli görünmür. Deyək ki, gənclərə bir dənə yaxşı bir proqram həyata keçirirsiniz, onlar o proqramdan yararlanırlar. Amma ölçülə bilinlik baxımından ki, bu proqramlar bunlar nəyisə öyrəndilər, bu 5 il sonra, 13 il sonra, 15 il sonra öz nəticəsini göstərə bilir. O marketingdəki ROMI anlayışı ki, həmən o nəticəni görə bilmirsiniz. İdmanda isə biraz daha çevikdir. İdmanda isə nəticələr idmanın kütləviliyindən, idman növlərinə meyillənmələrdən və təbii ki, medalların sayından. Bax, bundan ölçülə bilir. Əla. Çata bilirsiniz məqsədə? Temp yüksəkdir. Temp yüksəkdir və yaxşı cəhətdən ona baxdı ki, bizim əlimizdə olan o kommunikasiya vasitələri bu günləri bizim işimizi rahatlaşdırır. Ona görə ki, bizim hədəf kütləmiz gənclərdir, gənclər sosial mediadadırlar, əsas, belə deyək də, sürətli bizim mesajı ötürə biləcəyimiz kanallar və o sahədə onların maraqlarına və bugünkü trendlərə uyğun olaraq biz onlara
onların görmək istədikləri, maraqlı olmaq. Çünki standart bir, nəsə bir şəkil paylaşırsınız tədbirdən falan, bunun üçün maraqlı deyil də, təbii ki, çox dinamik bir rizlər paylaşırsınız, maraqlı qonaqlarla işləyirsiniz. Biz həm də nazirlik olaraq bloggerlərlə tez-tez görüşürük, ölkə gündəmin BDK'də o trendləri formalaşdıran şəxslər var, kontent yaradıcılar var, keyfiyyətli kontent yaradıcılar, onlarla görüşürük. Biz deyirik ki, biz sizə necə kömək eləyək, siz bizə necə kömək eləyə bilərsiniz, birlikdə necə əməkdaşlıq eləyə bilərik. Çünki onların hədəf kütləri gənclərdirlər. Biz onları necə sata bilərik? Eyni zamanda təbii ki, idman bloggerləri. Onlar da eyni qaydada bu günləri bir paylaşımdan bir xeyli kütləyə satdılar. Hətta bəzi bloggerlərimiz istəmədən belə, hətta idmançılarımız deyə, istəmədən belə dünya trendinə düşür və aynıdan o da blogger olur. Belə bir məsələ var. Bu baxımdan biz sosial medianın gücünü özümüz üçün istifadə edirik. Bu bizim üçün əsas üstünlüklərdən biridir və tez satırıq. İşin çətin tərəfi baxımından ki, hədəf kütlənin çeşitliliyi çoxdur. Yəni, gənclərə bugündən soruşsaq ki, siz nə istəyirsiniz? Azərbaycan hər regionundan çox fərqli istəklər və arzular və məsələ o da deyir ki, o biznesmenin dediyi bir söz var. Deyir ki, mən insanlara onların nə istədiyini soruşmuram. Çünki onların nə istədiklərini soruşanda və onu tətbiq etməyə başlayanda artıq onlar başqa bir şey istəməyə istəyəcəklər. Onu elə deyib, onlardan soruşmuram. Bu baxımdan biz gənclərə soruşuruq və onların istədiklərini eləməyə başladığımızda artıq onlar yeni bir şeylər etməyə istəyirlər, meyillənirlər. Bu baxımdan biz çalışırıq ki, həm də öz təcrübələrimizdən, dünya təcrübəsindən irəli gələrək yeni proqramlar, yeni layihələr, gələcəyin peşələri, gənclərin asudə vaxtının təşkili, idmandakı o yeni trendlər, idmanı biz necə, idman hamı üçün mesajını necə eləyə bilərik. Bilirsiniz necə, bu idman həm də bir növ sağlam düşüncə, sağlam bədən, o söz elə-belədən deyilməyib də. Çünki insanlar nə qədər sağlam olursa, aktiv olurlarsa, beyinlər daha sürətlə işləyir, insanlar daha az yorulurlar və daha, necə deyərlər, o faydalı iş əmsalları daha yüksək olur da. Yəni, amma passiv hər gün stul arxasında otururlar, işləyirlər. Orada o zaman biraz rutin işlə məşğul olmağa başlayırlar. Amma bir necə, nahar fasiləsində gedib biraz idmana məşğul olurlar, nə bilim, həftədə 2 dəfə, 3 dəfə idmana gedirlər, bədən gümrah olur və daha kreativ ola bilirlər. Və bunlar bir-birinə çox sintez şəkildə işləyir də. Ona görə bizim əsas məqsədimiz oldu ki, insanlara bir aşılayaq ki, idman təkcə profesional kariyer anlayışından deyil də, bir gənclər və yaxud da ki, indi yaşlı insan, yaşından fərq olmayaq da, insanlar idmana meyillənməkləri o demək deyil ki, sən hər şeyi bıraxdın və gedirsən ancaq idmanın arxasınıza və bu, sənin həyatın bundan bağlı olacaq. Təbii ki, buna kariyera baxımından, iş baxımından baxanlar da olur. Amma buna həm də özünün sağlamlıq, hobi kimi, hətta belə də deyirik ki, hətta buna hobi kimi də baxın, bir işdən sonra fəaliyyət kimi baxın, dostlarla oturub bir şeylər etməyə bir fəaliyyət kimi də baxın və bunu təbliğ etmək bizim əsas, belə deyirəm, mesaj nöqtələrimizdəndir. Mənim bir məsələ yadıma düşdü, Vüsal baxır, gülür indi orada. Daha çox güləcəksən, Vüsal. Ən güclü idmançı mən olmuşam da. Və nə yadıma düşdü? Əslində standart dediniz, qeyri-standart halı yadıma düşdü də. Bilirəm ki, əksər gənclər öz həmin dövründə o halı yaşayıblar. Birinci meyilləndim, yadıma gəlir indiyə qədər səhv etmirəmsə karateyə. Sonra meyilləndim, yarımçıq qoydum onu. Əslində ondan sual gələcək, qeyri-standart sual gələcək. Yarımçıq qoydum karateyini, sonra keçdim voleybola. Voleybolu yarımçıq qoydum, keçdim güləşə 3-5 ay. Universitet illərimdə 1 il neftçidə boksla məşğul oldum. Orada da 1 il döydülər məni. Nəysə, məndən ağır bir idmançı çıxmadı da. Yəni, hər şeyi yarımçıq qoya-qoya gördüm ki, yox, elə mən hayıftır başım, o başımı döydürməyim, salamadı gedim elə. Elimdən məşğul olaq. Sualım nədən ibarətdir? Bilirəm ki,
hal-hazırda bir çox belə gənclər var ki, yarımçıq qoya-qoya gedirlər də müəyyən sahələrdə. Bəlkə də nə bilim, artıq bir professional vaxta gəlib çıxdığı halda, artıq yarışlar üçün yetişdiyi halda bəlkə də yarımçıq qoyanlar var. Marketingdə bilirsiniz də churn rate var. Ümumiyyətlə çox maraqlıdır mən. Nazirlikdə bu müəyyən bir sahədə öz kariyerasını davam etməyənlərin bir axınını, həmin sahədən uzaqlaşmasını bir hansısa bir dərəcə ilə ölçürmü, baxırmı, belə bir statistikalar olur? Söhbət gənclərdən yoxsa idmançı? İdmançılardan. İdmançılardan. Yəni, əgər biz peşəkar idmançılardan söhbət gedirsə, təbii ki, bundan idman federasiyaları məşğul olurlar və onlar idmançıların kariyeralarını belə deyək də, addım-addım izləyirlər də, yəni arxasından. Amma bir də nəzərdə tutsaq ki, bu idmanın kütləvliyi baxımından ki, insanlar bu günləri həm badminton oynayır, axşam bilyard oynayır, sabahsı gün stol olsun, tenis oynayır. Bunun heç bir ziyanı yoxdur. Əsas odur ki, idmanla məşğul olsunlar və idmanla o touch pointlər olsun da, ən azından o toxunuş nöqtələrin olsun ki, hə, mən idmandayam. Bax, bu əsas bizim istəyimizdir. Yəni, idman karyerası olmayan və belə cəmiyyət karyerasını idmanda görməyənlərdir, belə digər bir hədəf segmenti bu idmanla məşğul olsunlar. Və sizin timsalınızda bu günləri bəlkə də hər bir idmanla bağlı sizin bir təəssüratınız var, xatirələriniz var. Yəni, bu çox gözəl bir şeydir. Bir də var ki, heç bir insan heç bir idmanla məşğul olmayıb, deyək ki, hər hansı bir insan. Və onun heç bir xatirəsi yoxdur. Deyir ki, idman nədir falan. Hələ futbola da getmişdim bir 3 ay. Kök olduğuma görə çıxarıb atdılar bu ayda. Heç üçün arıqlaya bilmirdim. Ara yerdə Vüsal getdi, bilmirəm niyə. Yəni, mən məsəlçün də özümdən götürdüm. Məsələn, artıq belə deyək, orta yaş segmentində qədəm qoymuşam. Bu yaşda məsəlçün cüdoya da gedirəm. Bir də ox atma ilə məşğul olanda. Yəni, düzdür, bu yaşda cüdo ilə məşğul olmaq travma riskini artırır. Amma mən sualları asan da eləcəm. Amma belə deyək də... Mənim qorxum yoxdur mənim. Özü müdafiə baxımından ki, yaxşıdır. Yəni, bəzi idman növlərini... Əsas odur ki, o idmana gedəndə bir özünüzü bir rahat hiss edirsiniz. Əsas odur ki, sağlamlıqla sağlamlıqlarının qeydinə qalır insanlar da. Yəni fərqi yoxdur. Bu professional olaraq davam edəcək, etməyəcək və s. Və bu işin əyləncə çevirmək anlayışı da var da. Məsəl üçün indi reklam olmasın deyə adını çəkməyəkdir. Böyük bir batut mərkəzi açılıbdır. Yəni, mən bir klubun adını çəkdim artıq. Və o batut mərkəzində bu günləri çox kütləvi bir axın var da, hamı gəlir orada batıt üzərindən, tullanırlar, əynəlirlər, bəlkə videolardan hamı görür ki, nəmin, orada belə dairə hərəkət edən bir belə bir qol var, hamı üstündən tullanır, nə bilim, uşaqlar üçün əyləncəli filan. Yəni, onlar heç hiss eləmədən əyləncənin içində idmanla məşğuldurlar da. O kalorilər gedir, bədənin aktivliyi, dinamikası artır. Məsəl üçün, indi hal-hazırda Heydər Əliyev adına idman sarayında buz meydançasıdır. Yəni, illərlə böyük bir arzumuz olub. Məsələn, elə günü bu günləri siz gedin, o görürsünüz ki, orada yəni, insan axını çoxdur dəhşətli dərəcədə. Bu günləri insanlar sən demə buz üzərində hərəkət etməyə. O, amma mən istəyirəm ki, buz meydançasında insanlar ora xakeyçi və yaxud da ki, körninglə məşğul olmaq üçün, fiqurlu konkursirməklə məşğul olmağa niyyəti ilə getmirlər. Onlar asıda vaxtı və maraqlı bir gün keçirməyə. Amma onlar özləri də anlamadan, bəlkə də şuur altı olaraq artıq idmanın içində olurlar. Hərəkət edirlər, yıxılırlar, dururlar, bir-birinə dəstək olurlar. Yəni, idman təkcə fiziki aktivlikdən əlavədə həm də sosiallaşmadır. Yəni, insanlar bir-birinə komanda oyunu dediyimiz anlayış formalaşır. Bir-birinə kömək eləmək, yıxılanda durmaq, o bəzi atalar sözləri elə İdmanın içində belə deyək də, real olaraq həyata keçirilir. Əsas suallarından biri indi bir bağlaca... Suallar çətinləşir. Yox, suallar çətinləşməyəcək, amma məncə izləyiciləri də maraqlı olacaq. Mən məsələn, xatırlarım ki, məsələn, kommers təşkilatlarında, özəl şirkətlərdə, düzdür, hər birində deyil, o da çox az saydadır, amma maksimum çalışırıq ki, marketingin planlaması, bir müddət öncə planlaması baş versin. Yəni, növbəti illə bir öngörü nədir, nə deyil, bu şeylərlə məşğul olmağa çalışır mütəxəssislər. Sizdə necədir? Dövlət müəssisələrində və ya nazirlikdə ümumiyyətlə,
öndəki bir neçə il sırf təbliğat, təşviqat, marketing nöqtəyi nəzərdən planlanır, yoxsa taktiki davam edirsiniz? Yəni, o elə də planlı bir strategiya yoxdur, inanmıram ki, elə olsun əslində. Və sadəcə, belə deyək, gündəlik hansısa bir tədbirlərdir, nə bilim, aylıq hansısa bir eventlərdir, hadisələrdir və s. Bunların təbliğatını taktiki olaraq dəstək olursunuz. Necədir bu məsələ sizdə? Hər ilin, belə deyək, sentyabr, oktyabr aylarında növbəti ilin fəaliyyət planı təhmizdən artıq yekunlaşır. Yəni, bu dövrdə biz növbəti, deyək ki, il məsələn 25-də nələr edəcəyik, onların fəaliyyət planı hazırdır. Bu, bizim artıq ili görmədən elə biləcəyimiz işlərimizdir. Və onu artıq növbəti keçmiş ildə eləmişik, nəticəsini görmüşük və bu işləri biz davam etdirməyi məqsəd uyğun hesab edirik. Hansı ki, bu işlərdir, standart. Yəni, biz bunları eləyəcəyik, o qərarlaşıbdır. Bir də var, gündəmə uyğun olaraq gələn o, bizim yəni nazirliyin təşkilində araşdırma mərkəzimiz var və bir necə deyim sizə, bir təcrübə elədik. Bizim nazirliyin nəzdində 33 hal-hazırda gənclər evi var bütün Azərbaycan boyunca və gənclər evlərinin daxilində artıq klublar yaratdıq. Və oradakı gənclərə bazar araşdırması etmək, anket sorğusu aparmaq və daha sonra isə bunu SPSS-ə daxil etmək. Bu nə vaxtdan başlayıb? Artıq bir 7-6-7 ay olar. Və işin başında market olğun olmağı da belə bir şeydir. Və eşidilməyi. Əsasən, market olğun olmaqdan da əvvəl eşidilməyi. Və həmin gənclər evləri özləri datanı, biz hal-hazırda biz mərkəzdən onlara biz anket sorğularını hazırlayırıq birlikdə. Sonra ötürük, onlar gedirlər kənd-kənd, rayon-rayon. Biz indi o anketin istiqamətinə uyğun olaraq şəhər mərkəzlərinə, ailələr, gənclər, deyək ki, işsizlər, işi olanlar, gəlirlər bu sahədə olanlar, idmanla bağlı, həm də gənclərlə bağlı. Ona gənclər evləri bütün dataları yığırlar, SBS-ə daxil edirlər və bizim mərkəzin ana hissəsində isə həmin datalar təhlil edilir və bir nəticəyə gəlinir ki, baxın, bu bölgələrdə bu idman növünə meyillənmə var, maraq var. O zaman biz nə edirik? Fakta uyğun olaraq o istiqamətə daha çox güc veririk ki, burada yeni bölmələr yaransın, yeni seksiyalar yaransın, gənclər evlərində gənclərin gözləntiləri nədir, nə istəyirlər də. Deyəlim ki, Cənub bölgəsində gənclər evində robot texnika məşğəlləri istəyirlər. Deyək ki, Şəki, Zaqatala, Balakən regionundakı olan gənclər bu misal olaraq deyirəm də, onlar IT istəyirlər. Amma IT-nin, mən orada IT-ni deyək ki, web proqramlaşdırma sala bilərəm, amma bəlkə onlar başqa istiqamət istəyirlər. Bəlkə onlar mobil proqramlaşdırma istəyirlər. Bax, o dar ixtisaslaşmanı belə də biz gənclərdən soruşuruq. Və hər anketin nəticəsini uyğun olaraq addım-addım fəaliyyət göstəririk. Yəni, o by default dediyimiz, yəni standart işlər qalır. Və araşdırmalardan çıxan, trenddən gələn məsələləri də işin içində qalırız. Və bundan da yeniləmələr eləyirik ki, fəaliyyətlərimizi yeniləmə eləyirik. Belə bir araşdırma əsaslı fəaliyyətlərimizi də eləyirik. Bu, bizim üçün çox vacibdir. Çünki mən daha əvvəl işlədiyim istiqamətlərlə, Əli müəllim bu sahəni daha dərin bilir. Onun da dərslərində mən də olmuşdum. Yəni, mən tələbələrindən də bilirəm ki, araşdırma əsaslı marketing daha nəticə yönümlüdür. Yəni, bəzi marketoloqlar real olaraq da yəni, otaqdan oturub bazarı təxmin edir. Amma mən o riskə girə bilmirəm də. Çünki o sonra bilirsiniz, yəni, o xatmadan gəlsək, o dumanlı havada hədəfə doğru atmağa bənzir. Yəni, bu hədəfə düşə də bilər, düşməyə də bilər. Amma atdığınız oq boşa getmə ehtimalı daha çoxdur. Hansı ki, siz real olaraq öyrənində, mən buradan bir proqram eləyirəm, bir vəsait xərclənir, sonra nəticəsi olmur da. Bu həm məni demotivasiya eləyir, həm çəkilən xərci boşa getmək, hansı ki, onu daha faydalı etmək olar. Və gələcək reputasiyaya da zərbədir bir boşa. Bəli. Bax, dövlət müəssisəsində çalışmanın ən böyük, necə deyim sizə, KPI anlayışı ondan ibarətdir ki,
dövlət sizə bir büdcə verir, o büdcəni faydalı xərcləməniz lazımdır. Yəni bunun bir nəticəsi olması lazımdır. Yəni, mən bu proqramı niyə eləyirəm də? Bunu məsələn hal-hazırda indi Lənkəran Azərbaycanın gənclər paytaxtıdır. Bunu biz niyə eləyirik? Biz ona görə eləyirik ki, bu il ərzində 2024-cü ildə bütün tədbirlərimizin əksəriyyətini deyək ki, 90%-ını biz Lənkərana salırıq. Mən təxmin edirəm niyə eləyirsiniz. Lənkəran bütün region gənzləri gəlir Lənkərana, Lənkəranı tanıyırlar. O cümlədən də Lənkəranlı gənzlər o böyük tədbirlərdə daha çox inkişaf eləyirlər. O tədbir keçirmək, təşkilatçılıq, yeni bacarıqlar, bir məsuliyyət verirsiniz də elə bil ki, və o məsuliyyəti hiss edəndə daha fərqli yanaşırlar. Nə qədər çox tədbir salınsa, onlar daha çox inkişaf eləyirlər. Və o cümlədən də Lənkəranı kəşf eləyirlər də. Məsələn, hər dəfə qonaqlar gəlir, biri onlar harası aparmalılar da, düzdür, bir növ bələdçilik də eləyirlər. Sonra qonaqlardan fikirlər öyrənirlər. Gələn dəfə gələndə onlara daha yaxşı nələrsə göstərtmək. Bu təkcə turistik anlayışında deyil də, həm də Lənkəranı bütün regiona, bizdə bir də həm də bu illəri Lənkəran Türk dünyasının gənclər paytaxtıdır. İndi Türk dövlətlərinin də gənclər gələcək. Bu artıq başqa bir səviyyədir. Bir daha artacaqdır. Orada başqa gənclərlə ünsiyyətdə olacaqlar. Bunlar ora gedəcək, onlar bura gələcəklər. Bax belə bir bir növ şəhər canlanacaqdır. Bu əsas məqsəd ondan ibarətdir ki, hər il bir regionumuz belə kütləvi tədbirlər məruz qalmaqla sürətli inkişaf eləyəcək. Deməli, burada turizm marketingində işə düşür, burada məkan marketingində həyata keçirmiş olur bu tədbirlərlə. Həm də şəhər brendinq olur. Brendinq olur, bəli. Məkan marketingi zaten onu. Türk dövlətlərində elan edəndə Gənclərə, məsələn, nazirliklərə məktub göndərir ki, gəlin Gənclər paytaxtı çərçivəsində filan. Onlar Gənclərini öz ölkələrində, məsələn, Özbəkistanda elan edirlər ki, Lənkəran Gənclər paytaxtıdır. Kim istəyirsə gəlsin müraciət etsin Lənkəran. İstəsiniz ondan girilə Google-a baxırlar. Lənkəran haradır, filandır, filan araşdırırlar, eləyirlər. Ora necə gedəcəyi, yol boyu Lənkərandakı maşallah elə bir yerdir ki, yəni hər qarşında yaşıllıq, təbiəti, həqiqətən mən ən çox sevdiyim bölgələrdən biridir. Ən çox sevdiyim şəhər. Keçənlər Mingəçevir idi, gələn 25-ci il Sumqayıtdı. Bax beləncənə bu formada hər şəhər bir gəncləşmə ab-havasında inkişaf edəcək. Mən elə gənclərdən söz düşmüşkən bir dənə sualımı bir balaca istiqamətini dəyişdirmək. Əslində dəyişdirmirəm, elə siz özünüz də universitet məsələsinə toxundunuz. Mən xatırlayıram ki, bizim məzun olduğumuz müddətdə o 11-ci sinif, 10-cu sinifdə oxumayan uşaqlar verirdilər bu bədən tərbiyə və idman universiteti idi. O vaxtlar belə gedirdi və həmin vaxtı ən az bal yığanlar, hansı ki həqiqətən də məktəbdə oxumurdu, 3 alırdı və sonradan elə bir çevriliş oldu sanki və bu çevrilişdə artıq elə bir hala gəldi ki, yəni bədən tərbiyə və idman universitetinə qəbul olmaq da çox asan olmadı. Artıq o az bal toplayanlar orada deyildi. Ən yüksək bal toplayanlar sırasında orada tələbələr var idi. Və mənim bir şansım olmuşdu ki, mən ora iş görüşməsinə bağlı bir getdim. Elmira xanım məni orada qarşılamışdı və biz orada məni universiteti gəzdirəndə, universitetin daxilindəki qayda, qanun, həyətində yaradılan xüsusi idmançılar üçün yaradılan xüsusi o otaq var idi. Bəli, bəli. Və onlara göndə dedim ki, bu nə hansı aralıqda inkişaf elədi belə ki, bizim məlumatımız olmadı da. Düzdür, bu mənim həmin hədəf kütləyə aid olmadığımdan irəli gəlirdi ki, məlumatım yox idi. Mən indi sizə sual vermək istəyirəm ki, yəni təbii ki, sizin qatqınız çox böyük oldu universitetin brendinin dəyişdirim, yəni brendin inkişaf etməsində. Bu yolda hansı çətinlikləriniz oldu, hansı səhvləriniz oldu? İndi biraz reallıqdan da danışıq da, hər şey güllük gülüstanlığı olmur. Əsas etibarilə də Şəbnəm xanımın sözünə əlavə etmək istərdim. Mənim hələ də xatirimdədir UNIQ məsələsi. Yəni, UNIQ-in real olaraq düşünün ki, o, necə deyim, markanı mövqeyləndirdi bazarda. Bu, haradasa səhv etmirəsən, 1-2 ilə yaxın müddət çəkdi, amma o il müddət ərzində real olaraq təhsildə bir, necə deyim sizə, nümunə kimi, yəni təhsil sektorunda nümunə kimi bir təhsil məkanının, təhsil ocağının markalaşması baş verdi. Elə hamısına bir yerdə cavab edəm. yəni, səhv edeyim, bədən tərbiyəsi və idman akademiyasında biz gələnə qədər də belə deyək də o artıq formalaşmışdı. Və orada nə görə bədən tərbiyəsi idman akademiyasının o belə deyək də uğurları, şəraiti bir o qədər çox kütlə tərəfindən bilinmir. Bu
təbii ki, o niş bazarda. Bəli, bəli, onu gördüm. Hədəf kütləsi var idi, bəli. Üzr istəyirəm. Amma İqtisad Universiteti UNEC timsalında ən, mən deyəlim ki, ən əsas açar uğur amili ondan ibarətdir ki, burada rəhbərin bu fikirlərə açıqlığı, dəstəyi, iki, o markanın içində olan və onun bir parçası olan şəxslərin buna dəstəyi, çünki müqavimət həqiqətən çox böyüdü. Və üçüncüsü də ki, yaxşı komanda şəklində bir strategiyada dönülməməzlikdə, yəni bunun biz axırına qədər gedirik də ki, bir il bizi tənqid elədilər, tənqid elədilər, olmaz, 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 olmaz və o əks argumentlər qoymaqla, qoymaqla, çünki biz UNEC-ə keçməmişdən qabaq qarşımızda bir list var idi ki, yəni bu deyiləndə biz nəyə cavab verəcəyik, bu olanda bir nə baş verəcək deyil və biz bir fəaliyyət planımız var, yəni addım-addım gedəcəkdik. İqtisad Universitetinin UNEC-ə keçmək bədətdə bu brendləşməsində birinci addan götürsək, yəni bədətdə qeyri-rəsmi də olsa narxoz adı var idi. Və belə deyək, çox primitiv bir misal, narxoz, yəni Kənd Təsərrüfatı Universiteti, yəni narxoz və UNEC demək olar ki, eyni bir stilistika var idi. Hər ikisində bir ilk hecanı götürülmüşdü. Sadəcə bunda Rus abbreviaturası idi, bunda UNEC isə University of Economics-in abbreviaturası idi. Sürətli götürülmə ona görə oldu ki, universitet tələbələri özləri bunu qəbul elədilər. Və universitet tələbələri UNEC adını sanki bir növ o United Nations, o ad onlara çox tələffüz baxımından çox xoş gəldi. Modern gəldi, cool gəldi də belə. Bəli, cool gəldi və onlar özləri o markanı qəbul etdiyinə görə cəmiyyətə o kommunikasiyanın push olunmasında bir növ özləri dəstək göstərdilər. Bu yaxşı, universitetin özü tələbələri, müəllimləri bunu qəbul eləməsəydilər, bizim işimiz çox-çox çətin idi. Amma özlərin qəbul eləməsi bizim işimizi bir qədər asanlaşdırdı. Daha sonra isə təbii ki, cəmiyyətin sosial mediyadakı klaviatura qəhrəmanları deyək də, onların ki, bizə təzikləri var idi, biz onlardan demotivasiya olmadı da, çünki biz gözləyirdik ki, bu baş verəcəkdir. Amma brendin altını doldurmaq məsələsi var idi. Bax, bu çox önəmli idi də. Yəni, okey, narxozdan UNEC-ə keçdiniz. Nə dəyişdi? Yəni, sadəcə adımı dəyişdi də. Biz onun altını doldurmaqla paralel apardıq da. Yəni, universitetdə yeniliklər, tələbə yönümlülük, yeni fikirlər, innovativ tədbirlər, iş dünyası ilə əməkdaşlığımız gücləndirmək. Artıq tələbələr başa düşürlər ki, mən bir brendin içərisində oluram artıq və bu brend mənə nələrsə qatır. O dəyəri, o brendin dəyərini hiss etməyə başlayırlar ki, mən universiteti seçirəm, UNEC adını seçirəm, amma o mənə nələrsə qatır. Bu işlər həyata keçirirlər bu, və onu maksimum dərəcədə biz PR eləməyə başlayırdıq ki, bax, kiçik bir uğurudur, o ingilis termini var, bu əslində sadə quick wins deyirlərdi, yəni kiçik uğurlarda. Bu termin altında kiçik-kiçik uğurlar etməyə başladıq, sürətli amma kiçik-kiçik. Və o çoxlu kiçiklər medianın gündəminə daim-daim oturma, yəni gündəmi biraz zəbt eləməyə başladı və hamı artıq hətta xəbər portalları belə əvvəl bizi yenə qəbul eləmirdilər, daha bir hatırlandı. Biz onlara məlumatı göndərdik, onlar o adı dəyişirdilər, köhnə adına yazırdılar falan. Bir dəfə, iki dəfə, üç dəfə, artıq onlar da yorulmağa başladı. Artıq bizim yeni əldə etdiyimiz uğurlar falan. Hətta radio falan da yadıma gəlir ki, siz o vaxt bəli, orada aktivləşdirmişdiniz. Bəli, UNEC radiosu. Yəni, İndi fəaliyyət göstərir o radio? Bəli, bəli, hal-hazırda fəaliyyət göstərir. UNEC Extern bu ilk pandemiya başlayana qədər biz artıq distant təhsil mərkəzini qurmuşduq o vaxtları. Pandemiya başlayanda səhərsi gündən biz artıq distant təhsilimizi davam edirdik. Hansı digər universitetlər hələ buna hazır deyildi. İlk dəfə olaraq biz karyera planlama fənnini mən və rektor birlikdə onu belə deyək də, çox üzərində işlədik və biz düşündük ki, bugünkü gənclər o yumuşaq bacarıqlar, deməli, davranış bacarıqlarını biraz əvvəldən öyrənmələri daha yaxşı olar. Razıyam. Və karyera planlaması və
davranış bacarıqları fənlərini birinci kursun birinci semestrində öyrənməsi tətbiq elədi və dördüncü kursda onlar texniki bacarıqları öyrənməyə başladılar. Artıq bilirlər ki, mən birinci kursda kariyeramı necə planlayacağım, ünsiyyət qurmaq bacarığı, liderlik, vaxtı indah edilməsi. Çünki bu universitetə girəndə bunu öyrənməsi lazımdır. Sonradan dördüncü kursa gələndə soruşsan ki, məsələn, kariyeram bağlı nələr eləmsən də o suallara cavab vermirdi. Və yaxşı cəhətlərdən iş dünyasının da burada dəstəyi vardı ki, o istiqamətdə müəllim tapmaq çətin idi. Müəllim tapmaq asandı deyə, sadəcə onları işindən ayırıb və akademik mühitə salmaq onları sıxırdı. Çünki insan resursları departamentinin rəhbər şəxsləri idi. Sağ olsun, onlar da bu unik brendini qəbul etmələri sayəsində, çünki artıq o səviyyə çatmışdı, onlar da unikin bir parçası olmağa razılıq verdilər. Bu vaxtları səhv 16 müəllim işini gücünü ataraq və onlara sərbəstlik verərək ki, hətta dərsdən kənar işlərindən də gəlib orada dərs keçirdilər falan edilər. O tendensiya indinin özündə də davam edir. Yaxşı da effekt verdin, yəni artıq gənclər birinci kursdan bilirlər ki, nə istəyirlər. Sualım növbəti case ilə bağlıdır, artıq Gənclər və İdman Naziri ilə. Çünki necə qeyd etdiniz, misal UNIQ-in markalaşmasını həyata keçirəndə klaviatura qəhrəmanları adlandırdığınız insanlar, müəyyən etirazlar, argumentlər və s. və ilaxır. Yadıma gəlir, siz elə yeni keçmişdiniz, eyni situasiyanı elə Gənclər və İdman Nazirində də yaşandı. Yəni, logo ilə bağlı, yəni orada da bir logo dəyişimi oldu. Hətta mən deyərdim, UNIQ-dən daha çox təhki gəldi, səs küyü saldı. Bununla bağlı maraqlıdır təcrübəniz. Çünki UNIQ bir növ bir təhsilin bir bu pizzanın bir hissəsiydi də təbii ki. Yəni bu nazili isə daha böyük ölkə səviyyəsində. Orada da senariləriniz var idi. Amma indi artıq görsə hər kəs onu qəbul edir. Və hətta qəbul eləməyənlər belə artıq o tişörtləri giyinirlər. Nəticə əslində buydu da, yəni. Əslində mən həmişə onun tərəfdarıyam ki, düzdür, bu orada bir kəskin bir şəkildə, necə deyərlər, bir xaos deyildi də. Sadəcə insanlar öz münasibətlərini bildirdilər, loqonu özləri öz şəkillərində düzəltməyə çalışırdı. Bilməyən insan belə, məlumat olmayan insan belə məlumat olmuş olurdu. Yəni bu da bir növ PR idi da əslində. Bəli. Əslində loqonun çox qəliz, necə ki, UNIQ-dəki kimi, Azir loqosunun da çox üzərində, deyim ki, o fəlsəfə ediləsi bir şey yoxdur da. Yəni, bir baxışda anlaya biləcəyiniz loqodur. Azir yazısı hər bir idmançının idman meydançasını çıxarkən üzərində Azir yazısı var. Yəni, de facto hamısı o loqonun daşıyıcılarıdır. Düzdür mü? Bütün idmançıların üzərində Azir yazısı var. Düzdür mü? Artıq o loqo zaten var. Bir de sadəcə onu bir konseptləşdirmək lazımdır və gənclərlə də bağlamaq ki, yaşıl o dinamika, yaşıl həm də bir növ gəncləşmədir. Biz deyirik ki, bahar gəldi, yaşıllaşdı, təbiət gəncləşir, ruhu təzələnir. Həmrəylik, həmrəylik. Yəni, yaşıl fəlsəfəsi. Yəni, həm gənclər, həm... Yəni, sadəcə bunu siz deyiniz ki, konseptləşdirmək baxımından. Artıq insanlar onu çox qəbul edir. Normal da qəbul edirlər, izləyirlər də. Artıq bizim ssenaridə odur ki, bir dönəmdən sonra artıq Azir yazısının altında Gənclər və İdman Naziri sözünü də çıxardıq. İndi çıxardırıq, artıq adamlar təkcə Azir yazısında bilir ki, bu Gənclər və İdman Naziriliyidir. Artıq altındakı o titula da ehtiyac yoxdur. Yəni artıq logotip deyil də, indi logo anlayışından çıxır. Type hissəsi yığışa bilər, çünki artıq insanlar onu bildilər ki, hansı. Ramil müəllim minimalizmə gedir nazirində. Əla. Mən verə bilərəm. Buyurun. Biraz bəhs elədik, düzdür, qarışıq da danışdıq, amma indi yenə də biraz qarışdırmağa çalışacağım söhbəti. İdman marketingi ilə digər sahələrin marketingin arasındakı bu fərq, əsas özəllik, çətinlik nədədir daha çox idman marketingdə, biraz da onlardan bəhs eləmək istəyərdim ki, məsələn, sizin özünüzün rastlaşdınız, çünki təcrübələriniz kifayət qədər hər yerdə olub, bütün məsələlərdə olub da. Buradakı çətinlik və yaxud da buradakı fərqləndirən cəhət nədir? İdman marketingində yəni iki istiqamət var. Bir, peşkar idmançıların həmin idmana cəlb olunması, yəni aşağı yaş qruplarından etibarən. İkincisi də ki, həmin idmanın kütləviləşdirilməsi.
deyək ki, məsəl üçün, mən bir misal götürdüm, badminton. Badminton Federasiyası istəyir ki, öz milli komandasına yeni idmançılar cəlb eləsin, yəni hər yaşda. İki, badmintonu hər kəs parklarda, asta vaxtlarında bu idmanı tanısın, bilsin də. Məsələn, futbol nə görə bu qədər populyardır da, yəni hər kəs oğlanlar, yenə by default məsələsi də, uşaq vaxtında yəni biraz ayaq yeriyən kimi qabağına top atırlar ki, o topu vur mənə filan, atalar övladları üçün də belə deyək. Və uşaq, bəzi idman növlərində insanlar yaxşı amildir ki, həm də bir bədənin qamətin gözəl görünməsi üçün, məsələn, daha çox xanımlar öz qız övladlarını gimnastika yönəldir. Atalar da deyir ki, gimnastika yesin, qəşən qaməti olsun. Və uşaq onu sevirsə, bunun artıq karirası o istiqamətdə irəliyir. Əgər o istiqamətdə irəlmirsə, artıq nə bilim. Amma yenə də gimnastikanı idmanla bir toxunuş nöqtəsi olur. İdman marketinginin çətinliyi ondan ibarətdir ki, mən bir növ idmanın bir növünün təmsilçisi kimi danışıram da, yəni bu nazirlik yox, bir idman növünün təmsilçisi. Burada rəqabət həddən artıq çoxdur. Çünki Hı-hı. idman növü çoxdur. Hı-hı. Amma pizza bir dənədir. O segment deyək ki, 14 yaşında olan şəxslər, məsəl üçün, atıram 100 min nəfərdir. O 100 min nəfərə, nə bilim, bəlkə də bir 50-60 idman növü gözünü tikib də, belə deyək. Və hamı istəyir ki, o 14 yaşlı A şəxsi o idman növü ilə məşğul olsun. Daha çox o insan o idman növünə kommunikasiyasına məruz qalır. Məsəl üçün, başlayır həmin idman növü televiziyalarda daha çox verilişlər, yarışları nümayiş etdirməyə, daha çox tədbirlər keçirməyə, valideynlərlə işləməyə başlayırlar, məktəblərə gedirlər, təbliğat eləyirlər, tez-tez yarışlar eləyirlər ki, ona görə ki, siz valideyn olaraq öz övladınızı bir idman növünə qoyanda sizi məlum edən nədir övladınızda? Övladınız bir yer tutsun da, düzdür mü? Hətta o federasiya səviyyəsində də elə, mən hər federasiyanda saysız hesabsız məktəbləri vardı, hansı ki, ora tabi idi. Mən hətta o reklamın ən belə kustar üsulunu da artıq liftlərə də yapışırlar ki, judo məktəbi filan yerdə, ünvanda falan beş məkan. Və o, çünki eyni tək mübarizlik deyək, sonra belə deyək, müxtəlif qruplar vardı. Yəni ki, oyun növündə olanlar var. Yəni deyək ki, badmintonla judonun segmenti təbii ki, ayrıdır, amma judodur, güləşdir, karatedir, deyəlim ki, taekwondodur. Düz bunlar da, məsələn, judo ilə güləş bir qaba qoya bilərik. Deyək ki, taekwondo, karate, deyəlim ki, boks, bunlar bir segmentə ola bilər. Bunlar bir segmentdədirlər və təsəvvür edin ki, bir seçim elə bilməyən şəxs bunların hamısının mesajına məruz qalır. Bəli. Yəni, hamısına qalır və siz dediniz məsələ yaranır da, yəni gedir buna gedir, görür özünü tapa bilmir, sonra keçir o bir, nə sonra keçir, keçir. Axırda bilmir, baxır ki, vaxt artıq tamamdır. Heç nə də bilməli. Üniversitə girmək lazımdır və ya da ki, iş dünyasına qatılmaq lazımdır. O tapa bilməmək təbii ki, idman federasiyalarının agresiv kommunikasiyasından ilə gəlir və insanlar hər gün bir idman növünü görür və bəzi idman növləri təbii ki, o idmanın marketinginin bu şeyindən istifadə edə bilmirlər də, o gücündən mi deyək, o doğru addım anlayışına, ona görə az populyardılar. Amma burada mənim başqa bir argumentum var, açıqı, bu nöqtədə mən deməzdim ki, yəni fikrim fərqlidəsində sizinlə, deməzdim ki, federasiyaların və yaxud da ki, məktəblərin bir reklamı, mesajı düzdür, ara sıra olur, görürüm, qarşımıza çıxır, indi o liftdəki kağızlardan başqa da belə deyək. Mən hardasa bəlkə də müəyyən qədər təxmin edirəm ki, gənclər daha çox təsiri dünyada məşhur olan idmançılardan alırlar. Hansı ki, o vaxt mən dalmışdım. Ən çox mən düşünürəm ki, daha insanlara hərəkətə gətirən o beynəlxalq idman ulduzlarıdır və yaxud da ki, yerli ulduzlardır. O
Bəli, o da elə bir növ həmin İdman Federasiyasında bir üst qurumu olur da beynəlxalq. Onlar da o dəstəyini göstərir ki, lokal olaraq o populyarlaşsın, yerlərdən idmançılar çıxsın, bunlar beynəlxalq yarış, dünya çempionatına çıxacaq bir idmançılar formalaşsınlar da. O dəstəyini göstərir. Təbii ki, zəif idman növləri var, bəzi idman növləri var ki, məsələn, o bizdə hələ populyar deyil. Onun üçün ciddi bir investisiyadır. Yəni, idman həqiqətən çox böyük və daimi investisiya tələb edən bir istiqamətlərdən biridir. Yəni, burada qısa müddətdə onu dayandırınız, avtomatik belə tamamən yaddan çıxır. Deyirsiniz, 2000-2000-ci illərdə Azərbaycanda bu idman növü var idi. O indi niyə yoxdur, məsələn, belə bir suallar yaranır. Amma o, təbii ki, onları yəni, dayandırmamaq lazımdır. Davamlı investisiya, davamlı təbliğat, davamlı o hədəf segmentinə işləmək lazım. İşin çətin tərəfi odur, yəni daimi investisiya. İkinci məsələ ondan ibarətdir ki, o insanları bir növ ondan dadırmaq lazımdır həmin idman növü ilə. Amma necəsə cəlb etmiş. Bunu necə eləyək də? Yəni, deyək ki, mübarizə idman növündə mübarizə etmək istəməyən adamı necə mən dadırım? Necə ki, tam ki, siz deyək ki, Fəvvarələ meydanında gedirsiniz. Bir məhsulu heç dadmaq istəmirsiniz, amma gətirib deyirlər ki, bir dən bunun dadını var, bir dən dadını var. O, ona bənziyir də. Amma adamı necə maraqlandırım ki, bu gəlsin, bu idman növündə bir özünü sınasın. Çünki bəzi idman növləri var ki, onlar, məsələn, həkimlər məsləhət bilir. Deyir ki, üzgüçülük. Düzdür. Amma bir məsələ vardır, məsələn, çox olur da, məsələn, nəzarətsiz olan hovuzlar var, məsələn, adamlar gəldilər, paltarını dəyişirdilər, hop, suya. Amma deyil də, yəni, nəzarət olan yerdə məşqçi, məsələn, deyil, birinci qızın hərəkətləri ilə. Çünki o oyun eləməyən də sabahları ciddi bir fəsad yaranır, sonra idmanı bir növ özünə düşmən kimi qazanır ki, mən idmana getdim, zədələndim, mən ömür boyu belə bir maralı nüanslar. Mənfi xarakter. Məsələn, mən idmana gedəndə bir müəlliməm var idi. Elə bir beynəlxalq yarış hazırlayırdı bizi. Bir həftə yerimdən tərpənəmədim və ondan da mənim üçün idman bitdi. Dedim da, pleykən görəndə ağlamağım gəlirdi ki, qalqa bilməyəcəm. Bir idmançının üzərində, yəni peşkər idmançına gedən üzərində həddən çox insan öz əməyini qoyur da. Yəni, bunun qidasına cavidək olan dietoloq olur, əzəllərinə cavidək olan masajist olur, fizioterapevt olur, həkimi olur, məşqçi olur, məşqçi köməkçisi olur, bunun yatmağına diqqət edən adam olur, durmağına, istirahətinə, psixoloq olur. Onun yəni biz nəsədir? Yəni əslində belə çıxır deyil, əslində belədir. Bir idmançı bir şirkətdir də az qalan. Yəni investisiyadır. Onsuz yatırım edirsiniz və sonra elə nöqtəyə çatmalıdır ki, çünki bu adam əgər finala qədər gəlib çıxıbsa, demək ki, çempion da ola bilər də. Amma finalda ki, o stresə düşür axı. Hamı mənə baxır. Baskı var da stresdən, o biliyorsunuz ki, o stresdə əzələ gərginləşir, özünü o doğru qərar vermir də, o şeydə sürətli qərar vermə anlayışı, problem həll etmə bacarıqları, bunlar psixoloji hazırlıq, dözümlülük məsələsi, sakit necə olmaq lazımdır. Yəni, bəzi idman növlərində o qədər siz stressiz, o qədər o sözü mən bir vez də belə deyək də olmalısınız ki, siz oxatmada da, oxatmada siz sıfır stres olması lazımdır da. Bir dəfə mən məsələsində bizim dinləyicilərə də deyirəm, bir dəfə gedim məsələn atıcılıq yarışına, görürsünüz ki, yəni adamlar o qədər o atan insanlar da idmançılar, belə gedirlər kənarda dayanırlar, başlarına belə parça salırlar, stressiz, o meditasiya edirlər də. Çünki onları heç hətta beynəlxalq yarışlarda belə onların ərazisində heç kim buraxmırlar da və sıfır səssizlik olur onlar. Onlar o meditasiya sıfır səssizlik. Ox atmada eləncələ. Yəni, olmaz da. Diqqət yayındıran heç nə olmamalıdır. Tenis yarışlarında, golf yarışlarında. Belə idman növləri var ki, onlar əslində tam belə. Özümdə hiss elədim o rahatlığı. Adamın qanına hopu, veriliş boyu necə idmanı təbliğ edir, fikir verirsən. Mənim başqa bir yöndə sualım nədən ibarətdir? Bilirəm ki, elə Gənclər və İdman Nazirliyinə gedəndən sonra qısa müddətdə orada bəlkə də var idi yanlış
şərh verə bilərəm, amma qısa müddətdə bildiyim qədəri bir marketing komandasının formalaşmasında rolunuz oldu. Yəni, məncə bu danılmazdı. Sualım nə ilə bağlıdır? Marketing komandasında olan əməkdaşlar idmançılardır, yoxsa yəni, bu sahədə işləmək üçün mütləq idmançı olmalısa mı? Yəni, idman sahəsində marketingini icra eləmək üçün idmançı olmağa ehtiyac var, yoxsa yox? Yəni, ən azından o sahədə müəyyən qədər biliklər, yöntəmlər falan, həm də ola, mən belə düşünəm, bəlkə də həm idmançıdır, həm də marketingi təhsilə alıb və s. və orada hansısa bir fəaliyyətin təşkilindədir. Sual sizə də əslində, bilmirəm. Yəni, idman marketingi məşğul olmaq üçün, bəli, idmanla məşğul olmaq lazımdır. Yəni, İdmançı olmaya bilərsə, amma məşğul olmaq lazımdır. Bəli, bəli. Çünki bizi necədir? Yəni, əgər bir şirkətdə çalışırsa, bir məhsul satırsınızsa, ən azından düşüb o məhsulu bir dadına baxmaq lazımdır ki, sonra müştəriyə sata biləsiniz. Yaxşı şərtdir. Və idmanın içərisində olmaq mütləqdir. Amma o media komandası, media marketing komandası, onların içərisində profesional idmanla məşğul olanlar yoxdur. Orada bizdə idman fotoqrafı var, iki videoqrafımız var, grafik dizaynerlərimiz var, marketing menedjerlərimiz var, kreativ menedjerimiz var, rejissorumuz var. Yəni, bir kiçik bir agentlik desək daha doğru olar. Çünki orada fəaliyyətlər çoxdur. Burada həm təbliğat var, həm xəbər kontentində olan tədbirlərdən çəkilişlər var, canlı yayımlar var, hansı ki onlar... Hələ araşdırmanı da yaratmışsınız. Bəli, bəli. TikTok səhifəniz var. Bəli, TikTok səhifəmiz var. Bütün kanallarımız var, belə deyək. Mütləq izləyəcəm, görüm hansı kontentlər paylaşılır. Maraqlı gəldi mənə. Çünki orada biraz fərqlidir, fərqli bir segmentdə. Ona görə maraqlı, görüm orada necə təbliğat aparırsınız. Amma, məsələn, mən deyərdim ki, federasiyaların o bu istiqamətdə maraqları daha yüksək. İlk başlarda təbii ki, biz bunu edirik və onlar bir növ bir nümunə göstərirsiniz ki, belə bir şeylər edeyim falan. Məsələn, maskot anlayışı. Son dövrlərdə kifayət qədər artıbdır maskot, idmanda maskotlarda. Bir neçə federasiya artıq öz maskotlarını yaradıblar. Bizdə Azi maskotumuz var, qartal formasında. Hətta Gənclər paytaxtlarının özünün limon və çay bizdə Lənkəranın paytaxtının maskotlarıdır. Hətta bu yaxınlarda bir Instagramda trendə də düşmüşdü onun bir fəaliyyəti var idi. Yəni, idman tədbirində yarışa gələn insanlar təkcə yarış istəmirlər də. Məsələn, bizdə mən arzumun nədən ibarətdir də? Nazirlik olaraq istəyimiz onlar vardır ki, idman yarışı həm də açıda vaxt kimi ailələr gəlsinlər, həftə sonu istirahat eləsinlər də. Niyə də yox? Yəni, gəlisdə oturursunuz, uşaqlarla, ailənizə oturursunuz, idman yarışına baxırsınız, həzz alırsınız. Amma bir məsələ var da, idman yarışına gəldiniz, tam ki, yarım saat, bir saat, saat yarımdan sonra bir sıxıla bilərsiniz də. Orada nə olmalıdır? Maskotlar olmalıdır, əyləncə təşkil olunmalıdır. Bir şov, şov olmalıdır ki, adamlar bir tədbirin içərisində bir təəssüratlar, bir xatirələr oyansın. Qəşəng. Belə maraqlı bir şeylər olsun. Bunu biz nazirlik olaraq eləyirik. İdman federasiyalarda, yarışlarda bunu eləyirlər. Çox maraqlı görüntülər alınır. Yəni, və media komandasının işi ilə bağlı ki, orada ilk başda əvvəllər yalnızcaq fotoqraf və videoqraf var idi bir nəfər. Amma işin həcmi çoxaldıqca komandada böyümək zərurəti yarandı və təbii ki, rəhbərliyin dəstəyi ilə o komanda böyüdə bildik. Və hal-hazırda o işimizin görünən tərəfləri, o komandanın zəhməti, yaradıcılığı, kreativliyi və günü-gündən də bu dəyişir. Çünki o komanda federasiyalarından, idman yarışlarına falanlar, həm gənclə tədbirlər, həm idman yarışlarına gedəndə təbii ki, onlar bilmədikləri idman növlərinə də gedə bilirlər. Məsələn, deyək ki, atçılıq yarışına gedirlər. Atçılıq yarışına ilk dəfə gedə bilirlər. O zaman ilk öncə federasiya nümayəndələri onlara kömək edirlər ki, yarış necə olacaq da filan, biraz öyrənirlər. Bilirlər ki, bunlar hansı pozisiyada durub çəkiliş eləməlidirlər. Və yaxud da ki, fotoqraf bilir ki, atlar... Öz rakursunu tapa bilir və təhlükəsizliyi baxımından da nəzərdə etmək lazımdır. Maraqlı dəsində, düzdür. Və yaxud da ki, canlı yayıma çıxacaqlarsa, arxa fonu har olsa daha maraqlı olar və onu fikirləşirlər ki,
Buradan deyənim, həm azaki işlər görsənsin, həm atlar görsənsin. Belə bir maraqlı eləmək istəyirik ki, mən düşünürəm ki, artıq... Məni belə maraq bürdü və mən o sahə ilə mütləq maraqlanacağım. Yəni, yeganə bəlkə də başvurmadığım sahələrdən biri ola bilər ki, marketingi, amma maraqlanacağım. Çünki danışdıqca siz gördüm ki, yox, inkişaf olan yerdə çox belə, daha doğrusu deyim, yeniliklər olan yerdə, inkişaf olan yerdə insan daha çox həvəslə nə isə izləməyə gedir. Mütləq izləyəcəm, hər birinə baxacağım. Mənim sonuncu sualım olacaq, çünki əvvəldə söz verdim ki, finalı Əli bəyə buraxacağım. Vaxtınızı çox almadan bir dənə sualım, belə bir sual olacağım. Ən çox yaralı olduğum yerim. Bu dövlət müəssisələrində gec cavab verirlər məktublara. Başa düşürəm, orada müəyyən bir bürokratiya var, orada müəyyən bir qayda var. Amma ki, sizin təcrübənizdə olubmu ki, hansısa bir şəkildə sizə ünvanlanan bir müraciət, ünvanlanan bir belə deyək də bir təklif, məhz bu gec cavab verməyə görə puç olub? Belə bir təcrübə yaşamısınız? Fürsəti qaçırmısınız? Hə, yəni belə bir fürsəti əldən buraxmısınız? Bizə gələn müraciətdir. Bəli. Ya da özünüzün düşündüyünüz bir şey olub ki, məsələn düşünmüsünüz ki, layihədir, icra etsək nə gözəl olur, amma gec cavabın gecikməsi, o fürsəti artıq aktuallığını itirib. Təsdiq tapması, getməsi, yoxlanılması, bəli. Bu sonuncu iki iş yerimdə düzüb belə olmayıbdır. Çünki birbaşa rəhbərlə işlədiyimizə görə daha sürətli fikir ala bilirik, amma proses özü biraz vaxt alır. Yəni, tutam ki, bu tədbiri təşkil eləmək, sabah tədbir təşkil eləyək belə alınmır. Çünki, yəni deyirəm, bu birinci komanda hazırlıq görür, bunun təbliğat konsepsiyası yazılır, plan yazılır, media plan yazılır ki, biz bu tədbirə daha çox insan necə çata bilərik. Daha sonra isə... Standart rutin hazırlıqlar olur, proses onsuz da uzun bir prosesdir. Amma deyək ki, bizə gələn müraciətlərin məsələsi, bizdə... Bir çox dövlət qurumlarını məncə elədi, artıq elektron sənəd dövrəsində keçibdir. Yəni, məktubu göndərəndən həmən 10 dəqiqə sonra artıq aidiyyəti şöbənin elektron kabinetində görsənəd müraciət. Sonra biz o müraciəti, bizdə hər sektor var da, deyək ki, idman şöbəsində idman növləri üzrə sektorlara bölünübdir, gənclərdə də gənclər istiqaməti üzrə sektorlar. Mən yönləndirirəm həmin sektora. O sektorun nümayəndəsi onu araşdırır, əlaqə saxlayır. Burada məktub anlamışdınız, bundan bağlı fikrimiz, yəni detalları öyrənir. Sonra biz birlikdə müzakirə eləyirik, sonra onu dəstəyimizi göstərir. Yəni dəstəyimizi göstərmək anlayışında da yenə o proses gedir. Də, o, vətəndaş müraciətində cavabında yəni, dövlət bir reqlamenti var. Bəli. Amma təbii ki, o, hər fikir yaxşıdır, amma bir məsələ vardır. O bizim... İlli strategiyamıza, fəaliyyətlərimizə paraleldirmi, kəşirmi, yoxsa indi hələ tezdirmi, o büdcəni ona xərclədiyimizdə o effekti ala biləcəyikmi? Çünki bəzən olur, elə müraciətlər olur ki, biraz daha tezdir onu burada tətbiq eləmək. O insanın fikrinə gəlir, məsələn, o açır televizorda, Euronews-da görür onu, deyir ki, maraqlı şeydir, gəlin, biz də, mən Azərbaycan deyilim, götürür, yazır da. Amma bir məsələ var da, o mövcud şəraitin içini biz bilirik deyənə, o mövcud və adamı çağırıb və deyirik ki, çox yaxşı cəyədir. Amma bu hələ ki tezdir də, yəni bəlkə bunu biraz sonraya saxlayaq falan. Çünki o KPI-yi ölçmək məsələsində biz bunu etdik anlayışından biraz qaçırıq. Yəni, etdik və nəticəsini gördük bizim əsas almalımız. Sonuncu sualım məncə çox maraqlı olacaq sizdən cavab almaq. Marketingi hansı idman növünə bənzədərdiniz və niyə? Qəribə belə gözsüzdürdünüz. Mən açığı bir çox idman növünə daha çox bənzədirəm də, nəyə görə? Məsəl üçün, judoya nəyə görə bənzədirəm? Çünki gözüm məşğul oluram. Biraz judodakı intizam məsələsi. İntizam. Marketing... Əgər siz marketli rəhbər vəzifədəsinizsə, xaos sizin işinizə çox maneidir. Yəni, əgər qarmaqarşıqlıdırsa, sizin işiniz də qarmaqarşıq olur və enerjinizi çox şeyə paylamış olsunuz da. Yəni, bu marketingdə brand anlayışı var. Yəni, brand, belə deyək də, öz bir istiqaməti yox, çox istiqaməti varsa, brandin gücü paylanır. Və insanlarda o brandin dəyəri biraz parçalanmış olur, o gücünü itirir. Eyni bu şəkildə ki, mən judoya bənzədirəm ki, orada bir intizam var. İntizamlar var da, bir də çeviklik var da. Yəni, qələbə qazanmaq üçün daha çevik olmanız lazımdır. Və
taktiki davranmanız lazımdır marketingdə. Yəni rəqibi həmişə o şəhçilər deyir, ilk dəqiqələrdə kəşfiyyat mübarizəsinə girirlər. O kəşfiyyat mübarizədir ki, mən ilk dəfə o rəqibi görürəm və bir növ onun biraz onu çəkir, bunu çəkir. Biraz nəsə eləməyə çalışır. Baxın gör bu mənə necə reaksiya verəcəkdir. Marketingdə də indi, yəni bazarı biraz yoxlayırsan, görürsən sənə qarşı müqavimət var mı? Görürsən ki, yox, yaxşıdır, davamına gedirsən. Bir taktiki davranmağa başlayırsan. Ox atmağa bənzədirəm ona görə ki, burada səbirli olmaq lazımdır. Və öz gücünə inanmanız lazımdır. Yani, səbirlə və öz gücünə və hədəfə doğru atmanız üçün ki, hədəfi görəsiniz. Ya marketingdə əgər siz bazarı görmürsünüzsə, biraz çətin olacaq da, düzdür. Yəni, pulunuz havaya gedəcəkdir, o, reklama xərcləyirsiniz. Düzdür, mass marketing burada öz sözünü deyə bilər, məsələn, deyə bilərsiniz ki, idman və ya gənclərlə iş biraz kütləvi marketingə gedir və onun ölçmə meyarı biraz... Mass marketing özünə də potensialı kəşf eləmək və o potensialı ilə keçirmək məsələsi var, yəni. Orada da məncə hədəflər. Hədəflər bəllidir, amma bir növ o həmişə deyirlər ki, kütləvi marketingdə pulumu yarısı havaya gedir, amma hansı yarısı onu bilmirəm, o məsələdir. Yəni burada da belədir ki, kütləvi amma hədəfi görməniz lazımdır da. Yəni biləsiniz ki, mən oxu əlimə almışam, bəndə qabıda 5 dənə oxum var. Və yoxdur daha. Dahası yoxdur da. Mən bunu necə daha faydalı eləyim ki, heç olmasa bir edeyim. Yəni havaya atmayım da, yəni ən azından dairənin birinə düşüm. Belə bir də ki, təbii ki, komanda oyunlarına da çox bənzədirəm. Burada marketinqdə mən düşünürəm ki, yaxşı komanda yaxşı nəticə verir. Əgər komandada bir nəfər belə deyək də biraz yola verdi edirsə, filan edirsə, o komanda totalına təsir edir də. Yəni videoqraf əgər montajda bunu biraz elə də tez bazar edeyim, template ilə filanla girim, oradan edeyim filan. Öz yaradıcılığını ortaya qoymursa, o həvəsini digərlərinə ötürmürsə, o bütün komandaya təsir etmiş olur. Biraz komanda işinə də bənzəyir ki, hamı bir-birinə doğru pası verməsi lazımdır da. Amma mən tək seçimimdə əminəm, şahmatdır. Bəli. Doğru figuru doğru yerə qoymaq məsələsi. Çox maraqlıydı, çox təşəkkür edirik. Mən icazənizlə bir şey eləmək istəyirəm. Siz danışanda mənim ağlıma gəldi. Həqiqətən də nəzərə tutaq ki, belə deyim də, son dövrlərdə bu çox müşahidə olunur. Gənclər və İdman Naziri Fərid Qayıbov çox gənclər arasında gəlir, mütəmadi olaraq onlarla ünsiyyətdə olur. Hətta yadımdadır ki, sosial şəbəkələrdə belə bir şey də yayılmışdı. Vəfadar Babayev onu nərd oynamağa dəvət etmişdi və o qəbul etmişdi. Mən də icazənizlə, əgər o nərd oynamağa da vaxt tapdısa, düşünürəm ki, sizin də burada iştirakınızla biz də müraciət eləyək ki, Fərid Qayıbova nədən olmasın, bizim də izləyicilərimizin böyük əksəriyyəti yaş kateqoriyası olaraq gənclərdir. Daha sonraki mərhələdə ruhu gənc olanlardır. Onu da dəvət eləyək, o zaman bizim də qonağımız olsun. Onun da faydalı məlumatlarını eşidək. Nə düşünürsünüz? Mesajı siz ötürdünüz. Sevə-sevə, əlbəttə. Bəli, mesajımızı mütləq yayımlayacağım, sosial mediada da yazacağım. Yenə də dediyim kimi, bizi izləyənlərin böyük əksəriyyəti gənclərdir və niyyətimiz faydalı olmaqdır və əminəm ki, hər zaman gənclərlə ünsiyyətdə olan və mütəmadi olaraq onlarla, necə deyərlər, hər tədbirlərdə iştirak. Çünki mən izləyirəm və görürəm də nazirlər arasında ən çox gənclərlə ünsiyyətdə olan elə adına layiq necə deyirlər Gənclər və İdman Naziri Fərid Qayıbovdur. O zaman biz də buradan dəvət etmiş olaq. Biz dəvət edək. Mən də gənc hesab olunur. Gənclər izləyir və sonraki mərhələdə ruhu gənc olanlar. Xatırlatdı mənə ki, yəni ruhunuz gəncdir. Gəncdir. Belə bir şey var. Yəni var həm gənc olaraq özünü və gənclər üçün işləyənlər də. Bunlar siz də özünüz gənclər üçün. Mən də gənclər üçün işləyirəm. Bəli, biz dəvət etmiş olaq. İnşallah ki, bizim mesajımız çatar və bizim təklifimizi necə deyərlər, qəbul eləyər. Çox şad olarıq həqiqətən və əminəm ki, həmin o rubrikada da çox faydalı olacaq. Necə ki, bugün siz bizə həqiqətən çox faydalı məlumatlar verdiniz. Çox sağ olun, çox təşəkkür edirəm. Mən də sizin podkastlarınızı həqiqətən belə deyək də abunə olub həm də gözləyirəm o bildirişlər gəlsin və çox faydalıdır. Mən universitet mühitində olduğuma görə də həm də ona görə mənim üçün tələbələr üçün ən əsas nədir resurs baxımından da. Yəni adamlar
inkişaf etmək üçün resurs axtarırlar və məcbur olurlar ki, xarici ədəbiyyatlara, xarici keyslərə, xarici bazardakı baş verənlərə öyrənsinlər. Amma hamımız makin sahəsində olanlar da bilir ki, Azərbaycan bazarı spesifikdir. Mən demirəm ki, çətindir, burada orada tətbiq olunan... Öz naxışları var da. Sadəcə lokallaşdırmaq lazımdır. Azərbaycan müştərisi özünə məxsusluğu var. Aynen. Azərbaycan kontingentinin özünün öncəlikləri var. 4P, 11P falan o məsələlərə girmirəm, amma bəzi ölkələrdə P-nin başqası daha öncəliklidir, bizdə başqası öncəliklidir. O baxımdan həm də Azərbaycanlı gənclər üçün yaxşı bir kontent və yaxşı resurs yaradırsınız. Buna görə də mən ayrıca təşəkkür edirəm Azərbaycan gəncləri və idmançıları adından. Çox təşəkkür edirik. Çox sağ olun. Minnətdarıq. Çox fayda qatdınız. Bəli, növbəti artıq Marketing Talks-u izlədiniz. Abunə olun, bəyənin, şərh yazın. Əgər qonaq təklifiniz varsa, mütləq şərh bölümünə, hətta sosial mediadan da bizə yaza bilərsiniz. Mütləq cavablandıracaq. Əməkdaşlıq etmək istəyirsinizsə, ona da açığıq. Ya Əli bəy, ya da eyni zamanda mənə sosial mediadan yaza bilərsiniz. Hətta bu postun, yəni bu videonun şərh aşağısında şərh bölməsində hər ikimizin mail ünvanlarını da qeyd edəcəm ki, əməkdaş əşlə təklifi gələrsə nədən olmasın mütləq kitab tövsiyəsini də eləyin. Bəli, qeyd eləmişəm. Ən sonda biz adət olaraq bütün qonaqlarımızdan izləyirsiniz və bilirsiniz ki, kitab tövsiyəsi alırıq. Yəni vacib deyil ki, məhz bu sahəyə aid olsun, amma olsa daha da yaxşı olar, amma ümumilikdə gənclərin oxumalı olduğu bir iki kitab, hətta bir belə olar. Mən nədənsə həm fiqun deyəndə bir kitab var mənim və deyərdim ki, o kitabı oxuyarkən ciddi bir fikir dəyişikliyim yaranıbdır və daha ciddi istiqamət almışam bu istiqamət marketin sahəsində. Hətta məhz o kitab, belə deyək də, mənim bir vərdişim var, yəni kitab oxumağa davam edirəm, hətta işim çox olsa belə də. Amma Peter Fiskin Marketing Genius kitabı var, çox maraqlı kitabdır. Və mən o kitabı tövsiyə edirəm, kim ki bu sahədə, marketing sahəsində öz karyerasını qurmağı planlaşdırırsa. Və nə xoşu bu günlərə Azərbaycan dilli ədəbiyyatlar da çoxalır, tərcümələr də çoxalır. Olsun, yenə də tərcümə də olsa, Azərbaycan dilində də olsa, yenə də oxusunlar. Kitab tövsiyəm Marketing Genius, Peter Fisk. Çox təşəkkür edirik. Super. Minnətdarıq Ramil bəy. Çox belə qəşəng maraqlı bir dəyər qatdınız iştirakınızla, söhbətinizlə. Şəxsən doymadım sözün əsl mənasında, amma müəyyən bir vaxt limitimiz var. İstəyərik ki, ona o səbəbdən əslində suallarım var idi, yenə də var idi. Amma ki, yenə də minnətdaram. Çox təşəkkür edirəm. Mən təşəkkür edirəm. Uğurlar. Sağ olun. Bəli, növbəti Marketing Talks-da eşidilmək və görüşmək ümidi ilə hələlik. Sağ olun.